Rusiya Prezidenti Vladimir Putin Təhlükəsizlik Şurasının iclasını keçirib. Video format şəklində keçirilən görüşdə Ukrayna ilə danışıqlar prosesi müzakirə olunub. Qeyd edilib ki, Ukrayna tərəfi danışıqlar prosesini yubadır. Toplantıda iştirak edən Müdafiə Naziri Sergey Şaygu Təhlükəsizlik Şurası üzvlərini Ukraynada davam edən hərbi əməliyyatlar, humanitar yardım və zəbt olunmuş ərazilərdə infrastrukturun bərpası prosesi barədə məlumatlandırıb. Toplantıda Rusiya qarşı sanksiyalar və ölkədəki makroiqtisadi vəziyyət də nəzərdən keçirilib.